Fransa Ermənistana 29 milyon avro ayıracaq. Bu barədə Ermənistanlı həmkarı Ararat Mirzoyanla birgə mətbuat konfransında Fransanın xarici işlər naziri Stefan Şezurne deyib. RTV Milaz istinadən xəbər verir ki, o həmçinin ölkəsinin rəsmi İrəvanla müdafiə sahəsində əməkdaşlığı davam elətdirəcəyini, bu amilin regionda vəziyyəti gərginləşdirməyə yönəlmədiyini vurğulayıb. Şezurnenin sözlərinə görə, Fransa Qarabağı könüllü tərk eləmiş ermənilərə yardım məqsədi ilə 29 milyon avro ayıracaq.